bizi show ehli. Yayın keyfini çıxartdığı bir zamanda Murad Dadaşov işlemeyi üstün tuttu. Showmeni sevimli kanalımızın təşkil etdiyi növbəti konsertlerin birində görüntüləməyə çalışırıq. Gördüyünüz bu cemaatin telaşı elə məhz Murad Dadaşov üçündür. Məşhurun başı, əməlli başlı cəncələ düşüb. Avtomobilin qapısı açılmadığından məşhur showman artıq dəqiqələrdir ki, avtomobilin içərisində aciz qalıb. Dəqiqələr ötsə də qapı açılmaq bilmir. Xeyli müddətdən sonra nəhayət ki qapını açaraq showmanı oradan çıxartmaq mümkün olur. Muradı görmüşkən sorğu suala tuturuq. İlk sualımız isə elə mövsümə uyğundur. Görəsə Murad digər həmkarları kimi istirahətə start veribmi? Start vermişəm, bəli, çoxdandır start. Mən həmişə istirahət edirəm. Yay başladı, mən artıq işləyə bilmirəm. İstirahət edirəm. Yayda işləmək olar bu istidə. Görəsən showman istirahət üçün hara üst tutub? Bakının bu dəniz kənarı otellərin birindəyəm. Orada qalıram. Ailəmlə orada qalıram. Amma hər axşam günortalar işdə oluram, axşam gəlirəm ora. Amma deyəsən bu istirahət məşhurun heç də ürəyincə deyil. Əslində qalsa istirahət alınır yalnız insan tək istirahət edəndə. 3 övladımla istirahət eləmək mümkün deyil. Axşam gəlirəm ora istirahət məqsədi ilə. Bunlar baş beynim aparırlar, istirahət edə bilmirəm. O ki qaldı istirahət, mən həmişə fikirləşirəm ki, mənim əsl istirahətim qışda olur. Televiziya fəsli televiziyaçılarda iş fəsli məhz yaydadır. Biz indi də yeni layihələrə hazırlaşırıq, hansı işlərə. İndi sentyabr başlasın, qocaman televiziyaya çıxsın bu bizim verilişlər. Mən həmin dəqiqə çıxacağam istirahətə. Adətən istirahətə nə qədər pul xərcləyir? Muradın cavabı isə bizim qədər. Sizi də şoka salacaq. Mən xərclədiyim qazandığımdan çoxdur. Necə ola bilər öyle şey? Bilmirəm. Amma elə olur. Mən bizim necədir? Fikirləşirəm ki, həmişə nəsə biri olanda anam yaxşıdır. Candan artıq da keyf elədir. Yəni mən gedim yıxılım 10 gün dənizin kənarında. Məndə elə şey yoxdur. Mən elə şey xoşlamıram. 1 saat, 10 saat yatdım, durdum, vəssalam. Bu da mənim istirahətim. Ən gözəl mənim istirahətim rahat adam kimi yatıb durmaqdır. Vəssalam. Məşhur showmenlə sağollaşıb üst duruq növbəti məşhurun yanına. Hər zaman fanatların əhatəsində görməyə alışdığımız Namiq Qaraçıxırlı yenə də eyni ampulada. Kimisi şəkil çəkdirir, kimisi isə məşhuru gördüyü üçün sevincdən gözyaşı tökür. Sən Namiq isə səbirlə sevənlərinin qəlbini qırmadan onlarla bir-bir şəkil çəkdirir. Namiqi fanatlarının əlindən bir təhər alıb, keçirik söhbətə. Ənənəvi olaraq sualımız məşhura, istirahətdən olur. Mən istirahətə getmək istəyirəm, amma məşhur Azərbaycanın səsi verilişi var. O verilişə görə də qalmışam, gedə bilmirəm. Amma ürəyim gedir istirahət üçün, ölürəm istirahət üçün. Hətta paxıllığım tutur sənət yoldaşlarımızı görürəm. Amma Azərbaycan səsi var, hər həftə orada olmalıyam. Ona görə istirahətə getdim, bir 10 gün haradasa olmalısan. Alınmır belə, amma icazə almışam, görüm də, icazə versə və gedəcəm, hə. Məşhur söz xiridarı istirahətini ölkə daxilində deyil, sərhədlərin o tayında dadını çıxardanlardandır. Hələ bilmirəm, ən rahat variant Türkiyədir, amma əslində Taylanda gedmək istəyirəm, indi mümkün deyil, deyirlər çox istidir orada, dekabrda gedəcəm. Bəs görəsə məşhur istirahətə tək, yoxsa nişanlısı ilə gedəcək? Yaxın bir dostum var, ondan gedəcəm. Qız? Mən onu deyə bilməyəm, desəm də sizin televizor göstərməyəcək, kamera çəkməyəcək onu, o sehirli sözdür. Hər zaman olduğu kimi bu sualdan yayınsa da, istirahətinin ona neçəyə başa gəldiyini gizlətmir. Ən çox xərclədiyim 30 min olur. Necə deyərlər, varlığa nə darlıq. Amma məşhur deyir ki, onun ağzı bu süddən bir dəfə yanıb, artıq istirahətə gedəndə hesab kitabını əvvəlcədən tutur. Bir dəfə İtaliyaya getmişdim, o... Ondan sonra söz verdim ki, kartla heç vaxt alıver eləməyəcəm. Çünki xəbərin olmur. Bir də gördüm, kartda pul qutarıb, zəng elədim, xahiş elədim, pul qoydular filan belə. Amma indi yox, indi o qədər xərcləmirəm. 10 min. Yarısını da xərcləmirəm. 15 min. Variant biraz məqsədə uyğundur. 10 min. Çünki bilirsiniz, ən azından elə uçuşun filan qədər pul eləyir. Məşhuru yenidən fanatlarına təhvil verib, keçək növbət xəbərimizə.